hörmətli izləyicilər, bizim bugünkü dərsimiz düzbucaq formalı birləşmədir. Düzbucaq formalı birləşmə künc hissələri formalaşdırmaq üçün iki hissənin 45 dərəcə bucaq altında birləşməsindən hazırlanır. Düzbucaq formalı birləşmə adətən qapı və pəncərələrin yığılmasında daha geniş istifadə olunur. Düzbucaq formalı birləşməni hazırlamaq üçün ilk öncə bizə 2 ədəd eyni ölçüdə taxta lazımdır. Ondan sonra biz işarələmə prosesinə başlayırıq. Taxtamızın bir hissəsini 45 dərəcə bucaq altında işarələyirik. İşarələmə xətti başa çatdıqdan sonra kəsim prosesinə başlayırıq. Thank you.
taxtamızı 45 dərəcə buzaq altında kəsəndən sonra sistema vasitəsilə qırıntı hissələri götürürük. Bizim kəsdiyimiz taxta düz formada kəsilməlidir ki, bizim hazırladığımız məhsul səliqəli formada olsun. Artıq bizim taxtamızın bir hissəsi hazırdır. İkinci hissəyə keçirik. İkinci hissədə də eynən olduğu kimi işarəma xəttini işarələyirik. İşarəma xəttini düz çəkməliyik ki, kəsim prosesi zamanı taxta birləşmələrimiz səliqəli formada olsun. Taxta hissələri işarələdiyimiz zaman İşarənin düz çəkilməyinə diqqət eləməliyik ki, kəsim prosesi zamanı hazırladığımız məhsul səliqəli formada olsun. Biz birincidə olduğu kimi, ikinci taxtamızda da 45 dərəcə buzaq altında xətlərimizi çəkirik. İşarələmə xətti başa çatdıqdan sonra kəsim prosesinə başlayırıq.
işarələmə xətti başa çatdıqdan sonra düzbucaq formalı birləşməmizin orta hissəsini sena vasitəsilə çıxardırıq. Sənəmizin 90 dərəcəli hissəsi işarələr xəttinin həmişə üstündə olur. Bu qaydada sənəni düz saxlayırıq. Birləşməmizin iç hissəsini sena vasitəsilə çıxartdıqdan sonra birləşmə prosesinə başlayırıq. Bu bizim düzbucaq formalı birləşməmizdir və biz bunu birləşmə prosesinə başlayırıq. Və bizim düzbucaq formalı birləşməmiz tam hazırdır. Diqqətiniz üçün təşəkkür edirəm. Gələn görüşlərə qədər.